Salam dostlar, bu dərsimizdə SQL ilə Excel arasında olan connection-a söhbət edəcəm. Daha detallı desəm, ilk olaraq Excel-dən, daha doğrusu SQL-dən Excel-ə məlumat əlavə eləmə, Excel-i import eləmə haqqında danışacağım. Baxın, bunun üçün gəlirik data menüsünə, form as a sources hissəsində form SQL server seçirik və burada serverin adını yazıq, SQL serverimizin adı. Mən SQL serverin adı bu şəkildədir, next deyirəm. Baxın, burada SQL olan bazamızın adı çıxır. Məsələn, mənə belə bir bazam var. Həmin bazanın içərisində olan bütün tableların siyahısı burada çıxır. Deyək ki, products table-ni seçirəm. Next deyirəm. Məhsullar table-ni olan bütün məlumatları bu işçi səhifəsinə əlavə eləmək istəyirəm. Və finish tıqladım. Yeni worksheet-ə əlavə edək deyirəm. Baxın, oradan bütün məlumatları bu şəkildə əlavə eləmiş oldu. Deməli, biz bu şəkildə SQL-dən məlumatları Excel-ə import edilmiş olduq və bunun üzərində də gəldikdə, baxın, design hissəsində gəlir, hansı ki, bu hissəni biz keçmişdik, table hissəsində biz table-ın adını yaza bilərik, pivot-da summarize edə bilərik və bütün bu haqqında sizə, baxın, home menüsünda format as table hissəsinin izahində tam məlumat demişdim. Və beləliklə biz SQL-də connection quraraq SQL-dəki məlumatları Excel-ə əlavə edəmiş olduq. Növbəti dərsimdə isə Excel-dəki məlumatların SQL-ə artırılması haqqında danışacağım.